Ağdərə şəhəri ərazisində saxlanan Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu əskər Babayev Cəmil Natiqoğlu Azərbaycana qaytarılıb. Bu barədə əsir və itkin düşmüş girov götürmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyası məlumat yayıb. Cəmil Babayev 25 avqust 2021-ci ildə Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Ağdərə şəhəri ərazisində saxlanmışdı. Üçtərəfli bəyanata uyğun olaraq 14 iyul 2021-ci ildə Azərbaycan hərbiçiləri tərəfindən Laçın rayonu ərazisində saxlanan Ermənistan vətəndaşları Gümrü şəhər sakini hərbi qulluqçu Nalbandyan Artur Hayki və Gorus rayon sakini hərbi hissədə sürücü işləyən mülkü şəxs Toroziyan Aramis Grati azad edilərək Rusiya sülh məramlarının vasitəçiliyinə sentyabrın 7-sində Ermənistana təhvil verilib. Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu əskər Babayev Cəmil Natiqoğlu isə Azərbaycana qaytarılıb.